Salam, bugün sizinlə, belə deyək, çox rezonans doğuran, hətta bəzən qıcıqlandıran bir mövzuya baş vururuq. Red Pill fəlsəfəsi. Salam. Olduqca aktual bir mövzudur. Və bu fəlsəfə çərçivəsində qadınların münasibətə yatırım etməsi anlayışı. Baxın, elə ilk saniyələrdən deyim ki, əlimizdəki mənbələr bu yatırımı tamam fərqli izah edir. Elədir. Bir tərəfdən sanki sağlam münasibət qurmaqdan danışılır. Şəxsi inkişaf, qarşılıqlı hörmət və s. Digər tərəfdən isə bu daha çox təkamül strategiyası, yəni hesablanmış bir addım kimi görünür. Tamamilə. Yeri gəlmişkən YouTube-da bizi izləyirsinizsə, bu təhlil, bu dərinə gediş xoşunuza gəlirsə, bəyənməyi və paylaşmağı unutmayın. Bəli, sizin dəstəyiniz vacibdir. Beləliklə, gəlin baxaq bu fərqli baxışların dərinliyində nə yatır. Məqsədimiz bu fikirləri anlamağa çalışmaqdır. Deməli, bir mənbə deyir ki, qadının münasibətə yatırımı əslində çox müsbət bir şeydir. Özünə qayğı göstərmək. Bəli. Fiziki, zehni sağlamlıq, karyera, hobbilər, emosional zəka, ünsiyyət bacarıqları. Hətta sərhədləri müəyyən etmək və qorumaq da bura daxildir. Düzdür. Bu, sanki, necə deyim, yetkin, sağlam bir tərəfdaşlığın resepti kimidir. Elədir. Və bu saydıqlarınız əslində istənilən uğurlu münasibətin təməl daşlarıdır da. Amma məsələ burasındadır ki, Red Pill deyəndə ağla gələn, daha çox səs-küyə səbəb olan tərəf bu yatırıma tamam başqa cür yanaşır. Necə yəni? Onların arqumenti daha çox qadınlarda olduğu iddia edilən hipergamiya instinktinə əsaslanır. Hipergamiya. Yəni o statusu daha yüksək partnyor axtarışı. Bəli. Qadınları şuuraltı olaraq həmişə status, güc, resurs baxımından özlərindən daha üstün, daha yuxarıda olan kişi axtardıqları fərziyyəsi və bu baxış bucağından qadının münasibətə yatırımı. Deməli, romantikadan çox? Daha çox strateji bir addım kimi görülür. Gələcək təminatı, rifahı üçün bir növ hazırlıq. Maraqlıdır. Bu hipergamiya məsələsi, bəs mənbələrdə adı çəkilən alfa və beta kişi anlayışları ilə necə bağlanır? Yəni, fərqli kişilərə fərqli yatırım strategiyası olur? Dəqiq elə. Baxın, nəzəriyyəyə görə qadınlar gənclik illərində cazibədarlıqlarının zirvəsində olanda daha çox həyəcan axtarırlar. Dominantlıq, cəlbedicilik, yaxşı genlər, yəni alfa kişilərə meyilli olurlar. Amma yaş artdıkca prioritetlər də dəyişir. Uzun müddətli təhlükəsizlik, maddi sabitlik, ailə qurmaq istəyi önə çıxır. Və bu mərhələdə iddiaya görə daha etibarlı, qayğıkeş, təminatçı beta kişilərə yönəlirlər. Deməli, beta kişiyə edilən yatırım. Bax bu kontekstdə o yatırım artıq saf sevgidən çox pragmatik bir seçim kimi yozulur. Sanki alfalarla yaşanan o həyəcanlı dövrdən sonra etibarlı bir limana sığınmaq cəhdidir. Münasibətə bir növ sərmayə portfeli kimi baxılır. Bir dəqiqə, sərmayə portfeli. Bu açığı çox soyuq, çox hesablanmış səslənir. Belə çıxır ki, sevgi, nəvaziş, dəstək kimi hisslərdə bu strategiyanın bir hissəsidir. Sadəcə alətdir. Bu fəlsəfənin tərəfdarları məhz bunu iddia edir, bəli. Yəni, qadının göstərdiyi o istilik, o bağlılıq əslində kişinin sədaqətini, resurslarını qorumaq üçün şuurlu və ya çox vaxt şuuraltı bir taktik ola bilər. Çox kəskin iddiadır. Hətta belə bir fikir də var ki, əgər kişinin statusu, gəliri, təminat gücü azalsa, qadının o hipergamik təbiəti yenidən oyanır və o daha yaxşı bir sərmayə üçün ətrafa boylana bilər. Buna bəzən kinayə ilə budaqdan budağa tullanma da deyirlər. Amma vacibdir ki, bunu təkrar vurğulayaq. Bu, sadəcə bir baxış tərzidir, müəyyən bir fəlsəfi çərçivədir. Həyatdakı münasibətlər bundan qat-qat mürəkkəbdir, çox qatlıdır. Bizim nə məqsədimiz burada hansısa tərəfi tutmaq deyil, sadəcə mənbələrdə olan fikirləri, iddiaları sizə neytral şəkildə çatdırmaqdır. Deməli, yekunlaşdırsaq, qadının münasibətə yatırımı ilə bağlı qarşımızda iki tamam fərqli tablo var. Biri deyir ki, bu, qarşılıqlı hörmət, sərhədlər, birgə inkişafdır, yəni bərabər tərəfdaşlıq. Elədir, sağlam münasibət modeli. Digəri isə təkamül psixologiyası, hipergamiya, resurs təminatı kimi, necə deyim, daha sərt faktorlara fokuslanır.
daha strateji, hətta bəzən olduqca pessimist, sinik bir yanaşma. Bəli, və əsas məsələ təkcə bu iki fərqli baxışın olması deyil, həm də onların niyə bu qədər çox müzakirə edilməsidir. Düşünürəm ki, bu cür hətta çox mübahisəli nəzəriyyələri belə anlamağa çalışmaq, onlarla razılaşmasanız da, Faydalı ola bilər. əlbəttə, müasir dövrdə münasibətlər haqqında gedən söhbətləri, onlayn müzakirələri, bəzi arqumentləri anlamaq üçün sizə əlavə bir pəncərə açır. Bu ziddiyyətin özü belə düşündürücüdür əslində. Elədir. Və sonda sizə də bir düşünmə mövzusu vermək istəyirik. Üzərində düşünməyə dəyər bir sual. Sizcə günümüzdə münasibətlərə edilən yatırım fərqi yoxdur, qadın ya kişi tərəfindən. Daha çox şuurlu bir strategiyadır, yoxsa bu səmimi bağlılığın, dərin hisslərin təbii bir nəticəsidir? Maraqlı sualdır. Bu barədə fikirlərinizi eşitmək həqiqətən maraqlı olardı.